Xoş gördük dəyərli Reaksiya TV izləyiciləri. Reaksiya TV-nin efirində yenə bizim reaksiyadır. Bugün ölkə başçısı cənab prezident İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyeva Qobustana səfər ediblər. Qobustandan bir neçə telefon zəngləri bizə gəldi ki, ölkə rəhbərliyi ilə görüşə vətəndaşlar buraxılmayıb. İcra hakimiyyəti yalnız əvvəlcədən müəyyənləşdirilmiş adamları dövlət başçısı ilə görüşə buraxıblar, sıravi vətəndaşları dövlət başçısı ilə görüşə imkan verməyiblər. Bu məlumatı istədim ki, izləyicilərimizin diqqətinə çatdırım. Sabah Qarabağın gözəl güşələrindən olan, Azərbaycanın gözəl güşələrindən olan Şuşanın işğal günüdür. Eyni zamanda ardınca isə dərhal sabahçı günü faşizm üzərində qələbə günü kimi qeyd olunacaqdır. Sabahki günlə bağlı Azərbaycan dövləti hansı tədbirlər görür, nələr olacaq, mən bu barədə məlumatsızam. Bir onu bilirəm ki, qeyri-hökumət təşkilatları Şəhidlər Xiyabanını ziyarət edəcəklər. 9 may faşizm üzərində qələbə günü kimi bilirsiniz ki, dünyanın bir çox yerlərində, xüsusi olaraq post-sovet məkanında qeyd olunur və Ermənistanda da bugün yürüş şəklində qeyd olunacaq. Erməni mətbuatının yazdığına görə bu dəfəki faşizm üzərində qələbə yürüşü digərlərindən ümumilikdə dünyada keçirilən yürüşlərdən fərqli olacaq. Belə ki, Ermənistanın Ölməz Alay İctimai Təşkilatının rəhbəri Quar Qumaşyan mətbuatı açıqlamasında qeyd edib ki, 9 may faşizm üzərində qələbə gününü yürüşçülər əllərində 1-ci Qarabağ müharibəsində ölənlərinin şəkilləri ilə, eyni zamanda aprel döyüşlərində ölənlərin şəkilləri ilə qeyd edəcəklər. Və bu yürüş təkcə İrəvanda deyil, Gümrü, Vandazor, Kapan, İcəvan və Azərbaycanın işğal altında olan Xankəndi şəhərində də keçiriləcəkdir. Baxın, bu ermənilərin etdikləri, amma biz 9 may günündə nə edəcək? Dediyim kimi, dövlət nə edəcək? Mən məlumatsızam, mətbuatdan izləyəcəyəm bunu. Amma bu sadaladıqlarımı da Ermənistanın bir ictimai təşkilatı eləyir. Lazımdır ki, bizim də qeyri-hökumət təşkilatları bu istiqamətdə addım atsınlar. Necə olur? İşğalçı tərəf, separatçı tərəf özünü dünyaya yazıq, fağır kimi göstərir, dırnaq arası qurbanlarının şəkillərini gözümüzə soxur, biz isə işğala məruz qalan tərəf olaraq yenə də sakit, səssiz Şəhidlər Xiyabanını ziyarət edəcəyik. Dəyərli izləyicilər, mən dəfələrlə demişəm, bir daha qeyd edirəm. Erməniyə qarşı informasiya məkanında çox ciddi, sistemli fəaliyyət göstərmək lazımdır. Bunun üçün şərait yaradılmalıdır. Bunun üçün qeyri-hökumət təşkilatlarına şərait yaradılmalıdır. Bunun üçün media qurumlarına şərait yaradılmalıdır ki, bu kimi aksiyaları ictimailəşdirə bilsin, işıqlandıra bilsin, dünyaya təqdim edə bilsin. Bugün biz Reaksiya TV olaraq informasiya müharibəsi sahəsində gücümüz daxilində fəaliyyət göstərməyə çalışırıq. Amma bugün informasiya müharibəsinin, sistemli fəaliyyətinin əsas şərtlərindən biri odur ki, təkcə öz ana dilində deyil, bir neçə dillərdə də fəaliyyət göstərə biləsən. Təbii ki, bu bizim imkanlarımız xaricindədir. Bunun üçün tərcüməçi lazımdır, bunun üçün texnika lazımdır, bunun üçün şərait lazımdır. Amma bütün bunları etməyə bizim gücümüz çatmır. Təbii ki, bundan öncə bizim Qarabağ Info kimi bir fəaliyyət yerimiz olub ki, orada 10 dildə erməniyə qarşı mübarizə aparmışıq, hansı ki o vaxtlar erməni mətbuatı Qarabağ infonu Azərbaycanın təbliğat maşını kimi qələmə verirdi, yazırdı. Eyni zamanda bizim Qarabağ Today saytımız var ki, 5 dildə bugün onun da fəaliyyətini qənaət bəxş hesab etmək olmaz, çünki orada da bizim gücümüz yoxdur. Biz gücsüzük. Biz milli məsələlərdə tək qalmışıq. Ermənidən fərqli olaraq, bizdə, Azərbaycanda milli məsələlərdə siyasi mövqe ilə ölçülür. Milli məsələlərdə adamla ölçülür. Yalnız siyasi bağlılığın olmalıdır. Yalnız haradasa adamın olmalıdır. Yoxdursa, milli məsələlərlə bağlı fəaliyyətlərində heçdir. Öz gücün daxilində nə edə bilirsənsə edirsən.
Amma siyasi bağlılığın varsa, kiminsə adamısansa, adın milli məsələlərlə, informasiya müharibəsi ilə məşğuldur olsa da, olmasan da olar. Əsas məsələ vəsaitlər silinsin, əsas məsələ həmin vəsaitlərlə özünə şəxsi biznes qur, şərait qur, adın da olsun ki, informasiya müharibəsi aparırsan. Baxın, ona görə biz uduzuruq. Ona görə biz uduzuruq. Bugünlərdə bilirsiniz yəqin mətbuatdan ki, Gürcüstanla da Azərbaycan arasında müəyyən bir gərginlik yaşanır və biz bu gərginliyi də pisləyirik. Bunun əleyhinəyik. Biz Azərbaycanın qonşularla dostluq, qardaşlıq münasibətlərində olmasını tərəfdarıyıq. Amma nə qədər dost olsan da, nə qədər qardaş olsan da, öz işini möhkəm tutmağın gərəkdir. Və bugün artıq 21-ci əsrdir. Və bugün artıq dünya kiçilib, bir kiçik smartfonlara sığışıb. Hər birimizin cibində var. Hər birimiz bir anın içində dünyanın hər bir yerindən xəbər tuta bilirik. Və dünyanın hər bir yerinə xəbər ötürə bilirik. Əgər biz monitoring etsək ki, Azərbaycan informasiya müharibəsində hansı işləri görüb, hansı yerdədir, görəcəyik ki, bu qədər resurslarımız olduğu halda, bu qədər imkanlarımız olduğu halda, bu qədər güclü ordumuz olduğu halda informasiya müharibəsində çox gerideyik. Çünki biz nəzərə almırıq ki, hətta cəhbədə belə qələbənin 50%-ni məhz informasiya müharibəsi təmin edir. Və bizim milli vətənpərvərlik hisslərimiz çox zəifdir. Bugün milli vətənpərvərlikdən danışanda müxalifət adını qoyur ki, bu hökumətindir, fikir yayındırır. Yaxud da iqtidar da deyir, əşi, boş-boş danışır, öz-özünə qoy danışsın. Bizə zərəri yoxdursa qoy danışsın. Və bu bizim faciəmizdir. Bu bizim faciəmizdir ki, bugün Azərbaycan torpaqları işğal altındadır. Və bugün də Azərbaycana qarşı torpaq iddiaları davam edir. Və sabah yox, birisi gün Ermənistan adlanan ərazidə Qarabağ döyüşlərində Azərbaycan torpaqlarını işğal edərək ölənlərin şəkilləri ermənilərin əlində bütün dünyaya tirajlanacaq. Və sonra da biz bu dünyadan ədalət istəyəcəyik. Bu dünyadan ədaləti necə istəyirik ki? Biz bu dünyaya özümüzü hələ təqdim edə bilməmişik. Biz bu dünyaya başımıza gələnləri hələ doğru dürüst təqdim edə bilməmişik. Niyə etiraf etmirik ki, biz zəifik? Bizim texnikamız ola bilər, bizim ordumuz ola bilər, iqtisadiyyatımız güclü ola bilər. Amma informasiya savaşında zəifik ki, bugün də əsas güc informasiya savaşında olmalıdır. Və mən bilmirəm, bu savaşın belə zəif olmasında maraqlı kimlərdir? Kimlərin siyasətinə xidmət edir bu savaşın Azərbaycanda başlamaması? Bəli, başlamaması. Çünki heç başlamayıb da. Bugün anca siyasi oyunlar gedir. Bugün anca hakimiyyət-müxalifət döyüşü gedir. Bugün anca şəxslər üzərində, fərdlər üzərində dava gedir. Başımız qarışıb özümüzə, torpağımız, vətənimiz yaddan çıxıb, erməni də orada öz işini görür. Erməni də orada öz işini görür. Mən demirəm ki, Azərbaycanda siyasi mübarizə olmasın, iqtidar-müxalifət çəkişmələri olmasın, olsun, bütün bu demokratik proseslər hamısı ölkəmizdə olsun, bunların olmasa yalnız ürək aça bilər. Amma milli məsələlər bu qədər iflic vəziyyətinə salınmasın, milli məsələlər bu qədər iflic olmasın, milli məsələlərdə insanlara siyasi mövqeyinə görə yanaşmayın.